Hörmətli dostlar, bura Zəngilan rayonu Ağal kəndi. Ağalda bir gecə. Ağalının gecəsi təmiz hava, temperatur plus 5, müsbət 5 daha doğrusu. Hava gözəldir. Amma yenə də soyuqluq var. Yəni müsbət 5 temperaturda təbii ki, gödəkcə geyinməsən, yəni kutka deyirlər, hava soyuq olar. Bura Ağaldır. Ağalının küçələri gecə vaxtı. Mənim durduğum yer təxmini Ağalıda, sizə bu dəqiqə deyim, məktəbin turşundan, bax bu işıq görkir ev, bunun arxasında turşunda təxmini köhnə məktəbin yeri, qəbirsandığın ətrafı. Oradan düz aşağı haradasa buralar gəlib düşürdü. Rəhmətli Bahadur dayının, Məmmədov Bahadur dayının və yaxud da Salah dayının evin yeri. Bax, o ərazilərdir bura. Düzdür, erməni dağıtmışdı bu kəndi. Talan etmişdi, yerlə yeksan etmişdi. Bizim Azərbaycan dövləti gözəl bir kənd qurdu. Kənd yaratdı. Bu günlərim həmin bu ərazidə gördüyünüz çılçıraq işıqlar, evlər, gözəl küçə. Bax, bu sarı xəttin gördüyünüz sol tərəfində velosiped sürənlər içindir. Bura avtomobil yoludur. Burada da piyadalar üçün səki və o tərəfdə də, sağ tərəfdə də eyni ilə sarı xətt, velosiped və piyada səki. Amma təsvirlər olsun ki, kənddə hərəkət edən sakinlər piyada səkisi ilə getmək əvəzinə yolla gedirlər. Bu da ki, yolda hərəkət edən avtomobillər üçün çox təhlükəlidir. Ümid varam ki, gələcəkdə sakinlərimiz səkidə gəzişməyi və yaxud da gedib gəlməyə üstünlük verəcəklər, nəinki avtomobil yolunda. Ağalı gecəsi, sərin hava, müsbət 5 dərəcə, amma gecə saat 2-3-də sıfıra qədər düşəcək temperatur. Təbii ki, həmin an bütün sular donacaq. Yəni, sabah durasan ki, isti su gəlmir, soyuq su gəlmir. Çünki hava sıfır olanda və yaxud da mənfi bir olanda sular donur. Ağal gecəsi.